Ərzaq təhlükəsizliyinin təmin olunmasında taxılçılıq müstəsna əhəmiyyət almalıdır. Bunun nəticəsidir ki, 30 ilə yaxındır blokada vəziyyətində yaşayan Naxçıvanda əkinçiliyin vacib sahəsi olan dənli bitkilərin, xüsusilə taxıl və qarğıdalının istehsal həcminin intensiv metodlarla artırılmasına mühüm əhəmiyyət verilir. Əkin sahələrində aparılmış müşahidələr göstərir ki, bu il taxıl zəmilərində bol məhsul yetişdirilib. Hazırda qarşıda duran vəzifələrdən biri də taxılın itkisiz və vaxtında biçilməsidir. Bərəkət toxumçuluq məhdud məsuliyyətli cəmiyyətində əsas diqqət taxıl biçinindən sonra toxum tədarik olunmasına yönəlib. Biçilən taxıl burada təmizlənir, toxum halına gətirilir, dərmanlanır və paketlənir. Daha sonra isə taxıl anbarlarına yığılaraq satışa verilir. Onu da qeyd edək ki, toxumlar burada müxtəlif preparatlarla dərmanlanır. Bu da taxılda olan sürmə xəstəliyinin və digər zərərvericilərin qarşısını alır. Güclü maddi texniki bazaya və geniş əkinə yararlı torpaq sahəsinə malik olan Bərəkət Toxumçuluq Məhdud Məsuliyyətli Cəmiyyəti həmçinin Muxtar Respublikanın torpaq mülkiyyətçilərini məhsullar və keyfiyyətli toxumlarla təmin edir. Ötən il təsərrüfatda 1067 ton toxum istehsal edilərək satışa verilib. 2020-ci ilin məhsulu üçün 1300 hektar sahədə payızlıq taxıl əkini aparılıb. Bu il biçinin mütəşəkkil aparılması üçün cəmiyyətin taxıl sahələrinə 7 kombayn cəlb edilib. Bərəkət Toxumçuluq Məhdud Məsuliyyətli Cəmiyyətində biçim işləri aparılmaqdadır. Hal-hazırda əkin ərazilərinin 800 hektarının artıq ərazisində biçim işləri aparılır. Müəssisəmizdə bu il 4 adda taxıl əkilmişdir. Onların deməli Qobustan, Qualit, Fatimə və Bezos. Deməli bunların hamısından deməli nümunələr götürülüb, yoxlanılaraq toxuma hazırlanmasına verilir. Hal-hazırda gördüyümüz kimi dərmanlama işləri aparılıb, onlar paketlənib, hazır vəziyyətlə anbara yerləşdirilir. Hal-hazırda biçinlə yanaşı payızlıq əkin üçün şumlama işləri də aparılır. Müəssisənin taxıl anbarlarında bütün texniki tələblər nəzərə alınıb. Burada ümumi tutumu 24 min ton olan 48 bunker var. Hər birinin tutumu 500 ton olan bunkerlər taxılın keyfiyyətlə və uzun müddət saxlanılmasına imkan verir. Burada iş prosesi tam avtomatlaşdırılıb. Bərəkət Toxumçuluq Məhdud Məsuliyyətli Cəmiyyəti üçün Kəngərli rayonunun Böyükdüz kənd ərazisində 2000 hektar əkin sahəsi ayrılıb. Uzun müddət əkilməyən həmin torpaqlarda meliorativ tədbirlər həyata keçirilib, su təminatı yaxşılaşdırılıb, əkinlərin aqrotexniki qaydalara uyğun aparılması və məhsuldarlığın artırılması üçün 1023 hektar sahədə qapalı suvarma sistemi tikilib, istifadəyə verilib. Hazırda digər ərazilərdə də qapalı suvarma şəbəkələrinin qurulması davam etdirilir. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin dediyi kimi, dünyada hansı proseslərin baş verməsindən asılı olmayaraq kənd təsərrüfatı mütləq inkişaf etdirilməlidir. Bugün dünyada o ölkələr pandemiya ilə rahat mübarizə apara bilirlər ki, həmin ölkələrdə ərzaq təhlükəsizliyi təmin olunub. Kənd təsərrüfatı iqtisadiyyatın lokomotividir. Ona görə də kənd təsərrüfatı inkişaf etdirilməlidir ki, ölkədə digər sahələrin inkişafı da təmin olunsun. Bəli, keyfiyyətli toxum istehsalı həm də əhalinin sağlamlığının qorunmasına xidmət edir. Bugün Muxtar Respublikada bu məsələlərin diqqətdə saxlanılması insan amilinə verilən qiymətin bariz nümunəsidir. Turab Hacızadə, Elçin Baxşəliyev, Xəbərlər.